bomba kimi partladın, getdi sola sağa, hər yerdəsən. Bu xanımı görəndə mən rəsmən bir enerji patlaması yaşayıram. Nərmin xanım Kərim Bəyova bizimlədir. Nə dərd olmaz, dərd olmaz. Övlada görə çox şey etmək olar. Niyə ki, mən bunu etməyim, mən 30 kilo arıqladım. Mən buyam, mən artıq buyam. Sənin yoxluğunda tək bir günlər çıxıb yadımdan. Baş sponsor Zeytun Bağları. Əsas sponsor Ice Med Klinikası. Sponsorlar Badamlı və Azərduz.